Bu il Avropa 2024 poçt markaları müsabiqəsində Azərbaycanı sualtı fauna və flora mövzusunda hazırlanmış Mavi Balina markası təmsil edir. Səs vermək üçün europastamps.eu/europa2024 linkinə daxil olub, müvafiq xanalara adınızı, soyadınızı, elektron poçt ünvanınızı qeyd etdikdən sonra ölkə seçimində Azərbaycanı işarələyin. Ardınca səhifəni aşağı sürüşdürərək Azərbaycan markasını qeyd edin. Sonda Vote düyməsini sıxaraq səs verməni tamamlayın. Bizi seçdiyiniz üçün təşəkkür edirik.